2023-cü ilin bitməsinə az qalıb. Vətəndaşların bütün sahələrdə yeni ildən gözləntiləri çoxdur. Bəs görəsən, növbəti il kimlərin maaş və pensiyaları artacaq? Milli Az xəbər verir ki, Milli Məclisin Əmək və Əhalinin Sosial Siyasət Komitəsinin sədr müavini Məlahət İbrahim qızı Xəzər TV-yə bildirib ki, cari ildə olduğu kimi, gələn ildə də bir sıra sahələr üzrə əmək haqlarında artımlar nəzərdə tutulur. Millət vəkili deyib ki, gələn il dövlət sektorundakı artmalara uyğun olaraq özəl müəssisələrdə işləyənlərin də maaşlarında dəyişiklik gözlənilir. Qeyd edək ki, yanvarın 1-dən etibarən ehtiyac meyarı 246 manatdan 270 manata qədər artırılır. Minimum əmək haqqı isə 345 manat olacaq.